danışığımızın ruhumuza təsirləri böyüdür. Biz fərqinə varmırıq bəzən. Danışırıq da, məsələn, yerli, yersiz, lazımlı, lazımsız. Amma fərqində deyilik ki, danışdıqlarımız bizim ruhumuza çox böyük təsirləri var. Bir dənə yersiz söz deyərsən, görərsən ruhuva bir zülmət çöktü. Bir yersiz danışığımız qeybətə səbəb olur, bir yersiz danışığımız qəlb qırmağa səbəb olur. Bunların hamısının hesab kitabı var və olacaq. Danışır bir başqasının beynində şübhə yaradır. Gəlib soruşursan ki, bunu niyə danışdın? Bunu sən hardan bilirsən, bax, dəqiq belə olub. Orada olmuşsan, deyir, yox, mən də kimlə, orada olandan eşitmişəm. Adam kimdənsə eşitməklə, kiminsə barəsində söz danışmaz, heç vaxt belə şey eləməz. Vallahi başqasının abrı ilə oynamaq, izzəti ilə oynamaq bu qədər sadə olmamalıdır. Bildim, bilmədin nə gəldi danışmaq insanı izzətsiz eləyər. Sabah bir başqa sözdə danışanda deyəcəklər ki, hə, bu onsuz da kimdən nə eşitdi danışır da.